Salam, bu dəfə həkim səhlənkarlığından əziyyət çəkənlərin nə etməli olduğundan danışacaq. Əvvəlcə bu suallara cavab tapaq. Yanlış diaqnozların səbəbi nədir? Həkim səhlənkarlığı yoxsa qeyri-peşəkarlıq? Xüsusilə də son dövrlərdə səhiyyə sahəsində yanlış diaqnozların çoxalmasının səbəbləri nədir? Və nəhayət, üçüncü sual. Həkim səhlənkarlığı ucbatından həyatını itirən şəxsin yaxınları hüquqi müstəvidə hansı addımlar ata bilərlər? Qızımı şoka salıblar, komaya salıblar, komadan şokdan çıxarda bilməyiblər, mənim uşağımı öldürüblər. Xəstə küsüb qalıbdır, burada da elə belə də sarıqlı idi. Salamat küsüb, tut kəsiblər. Deməli belə. Səhiyyə üzrə ekspertlər deyir ki, səhv diaqnozların çoxalması, qeyri-peşəkarlıq, klinikaların həddən artıq çox olması və onların öz təyinatlarına uyğun şəkildə fəaliyyət göstərməməsi üzərlərində nəzarət sisteminin demək olar ki, yox olmasıdır. Bəzən xəstə bir neçə həkimə müraciət edir. Hər həkim də ayrı-ayrı xəstəlik diaqnozu ortaya qoyur. Dərdinə çarə tapılmayanda da xarici həkimlərə üz tutur. Həkim səhlənkarlığı ucbatından həyatını itirən şəxsin yaxınlarının hüquqi müstəvidə hansı addımlar ata biləcəyinə gəldikdə qeyd etmək lazımdır ki, bizim qanunvericilikdə bu məsələ ilə bağlı boşluqlar var. Belə ki, qanunlarımız hələ tam olaraq həkim səhvi nədir sualını cavablandırmır. Bədbəxt hadisə baş verdikdə zərər çəkmişin yaxınları ilk növbədə polis və prokurorluq orqanlarına müraciət edərək həkim barəsində cinayət məcəlləsinin 314.2 maddəsi, yəni səhlənkarlıq maddəsinə əsasən cinayət işi başlanmasını tələb edə bilərlər. Həmin maddədə vəzifəli şəxsin işə vicdansız və laqeyd münasibəti, öz vəzifəsini yerinə yetirməməsi və ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda 5 ilədək azadlıqdan məhrum etməklə cəzalandırılması nəzərdə tutulur. Bundan başqa, zərər çəkmişin yaxınlarının mülki qaydada məhkəməyə müraciət edərək həkimin səhvi nəticəsində vəfat etmiş qohumlarının vəfatından dolayı onlara dəymiş maddi və mənəvi ziyanı tələb etmək hüquqları var. Sosioloq Kəmali Ağayeva deyir ki, doğuş zamanı nə qədər bədbəxt hadisələr baş verir. Amma mən bir dəfə də görməmişəm ki, Səhiyyə Nazirliyi tərəfindən hansısa ciddi tədbirlər görülsün. Şöbəsində ölüm hadisəsi baş vermiş həkimi başqa bir tibb müəssisəsinə göndərirlər. Yəni, yalnızca iş yerini dəyişirlər. Yaxud töhmət verirlər. Lap bu həkim işdən kənarlaşdırılsa da, yenə baş vermiş faciəyə adekvat addım deyil bu. Bugün işdən kənarlaşdırılan həkim sabah gedib hansısa özəl klinikada işə düzələcək. Gənc xanımların şikəst olmağına görə açılıb bu özəl klinikalar. Bu həkimi götürəndə bundan bunun təcrübəsini yoxlayarlar, bundan bir imtahan götürərlər. Mütəxəssis təəssüflənir ki, vətəndaşlar əksər halda bu məsələyə görə məhkəməyə müraciət eləmirlər, haqlarını qorumurlar. İndiyədək məhkəmələrin kiməsə təzminat ödədiyini görməyən Kəmali Ağayeva deyir ki, bizim millətə qəribə gəlir, özlərini ar sayırlar ki, ölmüş insana görə təzminat tələb etsinlər. Amma bu onların hüquqlarıdır, haqlarıdır. Söhbət təkcə ölüm faktından getmir. Lap olsun düzgün aparılmayan müalicə, müayinə, cərrahiyyə əməliyyatı. Həkimlərin savadsızlığı, səriştəsizliyi ucbatından insanın sağlamlığı zərər görübsə, o təzminat davası açmağı da tamamən haqlıdır və hüquq onun tərəfindədir. Bəs bu prosedur xaricdə necədir? Dünyanın əksər inkişaf etmiş ölkələrində pasientlərin hüquqları qanunvericiliklə qorunur və həkimlərin səhlənkarlığı ucbatından pasientə dəyən ziyan məhkəmə qaydasında müəyyən edilərək ödənilir. Əksər qərb ölkələrində öz peşəkar fəaliyyətində səhlənkarlığa yol verən həkimlər təzminat ödəyir, həkim kimi fəaliyyət göstərmək hüququndan məhrum edilir, hətta həbs olunurlar. Rusiya Federasiyasında cəzalar daha yüngüldür. Bu cür həkimlərə adətən cərmələr və şərti cəzalar verilir. Birləşmiş Ştatlarda isə daha ciddi tibbi sistem var və həkimlərin fəaliyyətinə ciddi nəzarət olunur. Cəzalar isə digər ölkələrə nisbətən daha sərtdir.